Gelme, gelme kardeş, gelme. İmişli rayon mərkəz bazarında güclü yangın başlayıb. Hadisə bazarın meyvə tərəvəz hissəsində başlayıb. Kiçik yangın olmasına baxmayaraq alov anidən güclənib. Daha sonra alov geyim əşyası olan hissələrə yayılıb. Yangının miqyası genişlənərək ətraf əraziləri də öz cənginə alıb. Yangının söndürülməsi üçün əraziyə İmişli rayon yangından mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin yangından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində yangın məhdudlaşdırılaraq saat 20:30-dan etibarən söndürülüb.